Diniyev, Camalov, Şagniyarov. Sözün düzü ani oldu mənim üçün bu xəbər, çünki biraz gözlənilməz idi ki, həqiqətən birinci liqadan futbolçu dəvət olunmağı heç çox istisna hallarda olur. Bu baxımdan məni çox xoşbəxt eləyir. Amma həqiqətən o məsuliyyəti artıq öz üzərimdə hiss edirəm. Buradan öz məşqçilərimə də təşəkkürümü bildirirəm. İnşallah ki, yaxşı anlar. Cərbə zərbəsi. Qapıya zərbə. Elmettin Sultanov. Kobud səhv. Çox kobud səhv. Şahin Şahniyarov Qəbələnin qolunu vurdu. Şahin. Əlbəttə ki, milli komanda hər bir futbolçunun, əsasən hər bir gənc futbolçunun arzuladığı bir yerdir. Hər bir futbolçu ən böyük arzusu bəlkə də öz doğulub böyüdüyü ölkənin milli komandasında forma daşımaqdır. Ona görə həqiqətən bu da məni çox sevindirir. Amma öz karyeramı özümdən asılı olan bir şeydir yenə də. Milli komanda həqiqətən çox təsir edə bilər öz karyeramı, amma bu yıldan sonrakı mərhələ artıq mənim özümdən asılı olan bir şeydir. İnşallah ki, bunun üstəsindən gələ bilərəm. Öz adı ilə, sanı ilə tanınmış baş məşqçidir. Portuqaliyada gördüyü işlərlə tanınmış baş məşqçidir. Elə bir baş məşqçi tərəfindən bəyənilmək həqiqətən mənim üçün də çox xoşdur. İnşallah ki, onun etimadını doğrulacam.